Bir çoxları onu ömür boyu xoşbaxtlıq sözünə qafiyə axtarmaqla keçdiyini sansa da bu heç də belə deyil. O, xoşbaxtlıq sözünə qafiyə axtardığı zamanlarda onun sirrinin komandası onun həyatının gizli məqamlarını axtardı. Onun həyatı ilə daha yaxından tanış olduqdan sonra həyat hekayəsinin xoşbəxt və ya bədbəxt olduğuna siz qərar verəcəksiniz. Bugün onun sirrinin qonağı, Respublikanın xalq artisti, çox sevilən aktyor Vali Kərimov. Xoş gəlmişsiniz. Sağ olun, minnətdaram. Necəsiz? Yaxşıyam, o qədər tərif dediniz ki. Amma nəsə də xoşunuza gəlmədi Valeh müəllim elə bil. Yox, əksinə, mən sizinlə birinci dəfədir ki, belə üzbəüz əyləşib söhbət edirəm. Amma verilişlərinizə baxıram. Tanıyıram da sizi baxıram. Çox təşəkkür edirəm. Sizin intrigant suallarınız burada çoxlarını faş eləyib. Çoxları buradan tərlə gediblər. Mən də qorxuram ki, mən də o günə düşəm yanım. Allah özü qorusun məni. Vali mən, bu biraz özünüzü sığırtaladınız, həm də biraz məni görəndə biraz qorxduz elə bir. Vahiməli qızsız da. Doğru da. Tapdınız xoşbaxtlıq sözünə qafiyə? Xoşbaxtlığa axtara-axtara gəlib çıxmışam ARB-yə. Görüm də bəlkə çıxanda tapdım o xoşbaxtlığı. Məncə burada tapacaqsınız. Belə başlamışıq, belə də davam etsək, məncə tapacaq. Görək də, iş ondadır ki, siz verilişinizin adı onun sirri. Sizin sirriniz, bəli. Mənim sirri. Sirr də belə şeydir ki, onu açmazlar axı. Amma siz çalışıb hamının sirrini açıb qoyursunuz üzvdə. Biz biraz haradasa istəyirik bugün sizi oxşayaq. Çünki siz də o Bəxt Üzüyü filmində Hüseynə 3 manat verirdiniz. Sonra hirsləndirirdiniz siz Hüseyin, dediniz 3 manatımı geri ver. İndi bugün də belə olacaq. O sizdən asılıdır. Sizin həyat hekayənizi belə dedi, varaqladıqca görmüşəm ki, çox belə dərin və maraqlı bir həyatınız olub və eyni zamanda incəsənətdə, Azərbaycan mədəniyyətində böyük tövsiyələriniz var. Amma nədənsə sizi çox təəssüf ki, tamaşaçılar ancaq şair Moşu Göyəzərini kimi tanıyırlar. Niyə belədir bu haqda danışacaq? Əziz tamaşaçılar, bugün onun sirrində Respublikanın xalq artisti dəyərli sənətkar Vali Kərimovdur. Vali müəllim, onun sirri komandası sizin həyatınızda, yaradıcılığınıza əsaslanıb 8 mövzu hazırlayıb, 8 mövzudan siz 5 mövzu seçəcəksiniz qarşınızda olan düymə vasitəsilə. 5 mövzu, 5 sual, 5 doğru cavab sizə məbləğlər qazandıracaq. Bugün siz bizim studiyamızdan yaxşı məbləğlərlə ayrılıb xoşbəxt ola bilərsiniz. Çünki artıq insanlar deyir ki, xoşbəxtlik bir çoxları deyir ki, xoşbəxtlik elə puldadır. Biz baxaq görək, xoşbəxtlik nədədir? Ya da ki, əli boş qayıdacaqsınız, sözsüz ki, üzgün-üzgün. Adamın da cibində pul olmayanda keyfi olmur da, üzgün olmur. Mənim 78 yaşım var. Allah sizə uzun ömür versin. Onun 70 ilini mən həmişə lotereyə almışam, 1 manat da udmamışam. Doğrudan deyirsiniz. Bəli. Odur ki, mən belə şeyə... İnanmırsınız ki, bugün... Məndə o bəxt yoxdur. Bugün inanmırsınız ki, siz bizim pullan ayrıla bilərsiniz. Yox, inanmırsınız. İndi baxaq görək, inanmırsınız, biz yaşayaq görək. Yaşayaq da, nə deyirəm. Görək də. Vali müəllim, hazırsınızsa gəlin sizin üçün hazırladığımız mövzularla tanış olaq. Baxaq. Sumqayıt teatrı. Xoşbaxtlıq. Həbs həyatı. Baxça müdiri. Filmsiz qalan aktyor. Qəzəlxan qardaş. Bəxt üzüyü. Şəkillər. Xalq artistini yeni çəkilən filmlərdən uzaq salan səbəb nədir? Kinomuzun səviyyəsi ilə mən razı deyirəm. İndi kino çəkilmirəm. Bir azdan. Məncə siz səbirsizliklə gözləyirsiniz ki, görəsən şansıma çıxacaq ilk mövzu və sual nə olacaq? Təklif edirəm, düyməni basın, ilk mövzumuzu seçək. Qoşdur. Ya Allah. Ah.
Filmsiz qalan aktyor 500 manat qazanacaqsınız düzgün cavab versəz. Sözsüz ki, bu mövzunun içində hər bir sual ola bilər. Təklif edirəm, sualımızı səsləndirək və daha sonra cavab alaq. Buyur. Beləliklə, diqqət, sual. Sizi filmlərdə rol almaqdan uzaq salan səbəb nədir? Çox maraqlıdır. Bəxt üzüyü filmi sizin həyatınıza çox böyük iz qoyub. Bizi tamaşaçıların da həyatında. Nə zaman göstərirlər ilk dəfə olduğu kimi oturub hər kəs əminəm ki, 99% insanlar belədir, böyük zövqlə izləyirlər. O qədər orada o filmə elə yaraşıq verən sizsiz, bilirsiniz. Sözsüz ki, digər aktyorların, sənətkarların əməyini də qiymətləndirmək olar. Bizim gözəl sənətkarımız Afaq xanım Bəşir qızı və digər aktyorlar, aktrisalar. Amma sizin orada rolunuz bir başqadır. Siz insana belə yaxşı mənada motivasiya verirsiniz. Bu qazaq ləhcəsi ilə danışanda insanlar sizi sevdi qazaqlılar, yoxsa bəyənmədi? Onun sirridir də verilişimizin adı. Elə şeylər var ki, o sirri mən açmayacağım da. Yəni, sirr ilə sirr olaraq qalmalıdır. Amma bu sirr deyil, yəni bu sizin sualınız. Bəli, bu bəxt üzüyü haqqında maraqlıdır sadəcə tamaşaçılar. Məni qazaqlılar da sevdi, türkmənlər də sevdi, tozlular da sevdi, hamısı. Yəni, bir növ mən onların içindəyəm, oralıyam. Yəni, mən yolum düşəndə məni hər yerdə çox xoş qarşılayıblar. Valeh müəllim, gəlin müqayisə ilə o dövrdə çəkilən filmlər və bu dövrdə çəkilən filmlər. Keyfiyyətdən razısınız? Hə. Kinematografiyadan razısınız? İntriqant suallar başladı. Başlayaq. O dövrün filmləri professional filmləri idi. Onlar hamısı... Maddi maraqlar olmadığı üçün? Yox. O... Sizə bir söz deyim də, axı bizim dövrümüzdə biz sənətə gələndə vallaha maddi maraq fikirləşmirdik. Maddi maraq da yox idi, haradan idi maddi maraq? 120 maat, 130 maat, 150 maat maaşımız idi. Bütün günü teatrda işləyirdik, axşam tamaşa oynayırdıq, ayda 150 maat ya 130 nə qədərdi maaş alırdıq. Və səlam, maddi maraq haradan idi ki? Biz o maddi maraq xatirinə yetməmişik. İndi sənət belə gətirib ki, sənətə yanında maddi maraq xatirinə gedirlər bu sənətə, ya müğənniliyə. Artıq bu sənət pul gətirir. Bizim vaxtımızda yox idi. Artıq biznesə çevirilib. Bəli. Yaxşı, gəlin müqayisə eləyək. Razısınız bugünkü kinonun vəziyyətində? Mən razı oldum ya olmadım. O insanlara dəxli yoxdur. Amma kinomuzun səviyyəsində mən razı deyirəm. İndi kino çəkilmirəm. İndi kinonu çəkən həvəskar uşaqlar, cavanlardır. Orta məktəbi qutarıblar. İmkanları var, bir dənə kamera alıblar. Üç nəfər, beş nəfər yığışırlar ki, gəlin, sən lətifə deyim, mən də lətifə deyim, orasını düzəldəyə də kino çəkək. Elə deyir, kino studiyada senarilər, böyük-böyük yazışların senariləri qalırdı. Onları heç vaxt olmurdu, onları çəkməyə müzakirə edirdilər. Ki, bu yarayar, bu yaramaz. Böyük-böyük yazıçıların senariləri qalırdı, qıraqda çəkmirdilər. Belə şeylər var. Bəs yaxşı, sizi filmlərdə çəkilməyə uzaq salan səbəb nədir? Qoy sirr olaq qalsında, bu sirri mən deməyim. Bu da mənim sirrim olsun da. Niyə? Niyə danışmaq istəmirsiniz? Ona görə istəmirəm ki... Dəvət almırsınız, yoxsa özünüz istəmirsiniz, bəyənmirsiniz? Düzünü deyin, Valeh mən. Düzün deyəcəm də, dəvət də almırdım. Dəvət alanda da birisi nəfər alırdım. Belə səhvən çağırırdılar da, məsələn. Sonra görürdüm, qıraqda sıldaşırlar ki, moşu olacaq, və moşu, sifət moşudur. Ona görə çəkmirdilər. Bir də ki, mən teatrda işləmişəm də, 45 il Sumqayıt teatrında işləmişəm. Və mən açığın deyim də, cavanların çoxsu kinonu daha çox sevirlər. Elə aktyorlar da çoxsu kinonu daha çox sevirlər. İndi bir məsəl var, deyir, pişiyin ağzı ətə çatmır, deyir ki, bundardır nədir. O misal mənim özümə aiddir. Yəni, belə baxanlar deyəcəklər ki, bunu çəkməyiblər, budur.
Ama benim kinoya olan həvəsim o kadar büyük olmayıb. Mənim teatra həvəsim büyüdü. Teatrda rol oynamaq istəmişəm. Teatr sənətinə gələndə mən arzularla gəlmişəm ki, Cəfər Cabbarın qəhrəmanlarını oynayacağım, Shakespeare'in qəhrəmanlarını oynayacağım, dünya ədəbiyyatını, onlarla gəlmişəm. Onların içində bəxtizliyi yox idi. Bəxtizliyi sonra çıxdı. Yəni o həvəsindən gələn mənim kimi çox aktyorlar, onlar teatrı kinonun ayağına vermirdiler. Teatr ayrı şeydir. Bilirsiniz, danışmaqla... Belə çıxır ki, peşmansız onda moş rolunda oynamağa. Belə çıxır da. Yox, peşman deyirəm, o düz olmaz. Peşman deyirəm. Çünki bu moşu məni xalqa tanıtdı, sevdirdi. Nə bilim, hörmət kazandırdı. Maddi vəziyyətimi də düzəltdi məni. Burasını da deyim. Bak, indi olsa oynayarsınız yenə filmlərdə. Məmnuniyyətlə gedərəm. Niyə getmirəm ona? Valim, sualı bir daha xatırlatmaq istərdim. Sizi filmlərdə rol almaqdan uzaq salan səbəb nə idi? O bilirsiniz yəqin, onu siz deyirsiniz. Demirsiniz. Sizin bilmədiyiniz şey yoxdur. Sizi saxlayırsınız. Vəziyyətdən elə qəşən çıxdınız ki, belə, o bir deyimi belə size, loru dildə deyim, söhbəti fırlattınız elə bil. Valla, mən elə fırlattım. Yaxşı, siz deyən olsun, amma çox təəssüf ki, belə olduğu halda düzgün cevab sayılmır, imtina olunmuş sayılır. Və mən çox... çalışacağım ki, Ləfət Hanım, o sirirlər ki, mənə aiddir. Onları vermeyeceğim. Vermeyeceksiniz. Bakarıq. Ona bakarıq sonuna kadar, vali müəllim. Ben çalışacağım, yok. Çalışacağım ona ama siz görürüm ki, sirri adamın kalbinden tartıp çağırırsınız. Vali müəllim, işıqlardan gördüğünüz kimi söhbəti fırlattınız, danışmadınız, imtina etdiniz. Belə çıxır və belə olduğu halda çox təəssüf ki, bizdən heç bir məbləğ qazanmadınız. Bu rəng... Kırmızı ışıq, o deməkdir ki, bizdən heç nə qazanmadınız. Onu mənası da hazırlıqlı gəlmişəm. Heç nə qazanmıyım. Gizəmli həyatı olan aktyor nəyə görə şəkillərini evində saxlamır? Demirəm, üzürlü sahib. Birazdan. 30 May 2016-cı il. Həyatınızda nəyi xatırladır? 16-cı il idi. 30 May. 30 maydı ama 16. ildə öldü. 15. ildə öldü. Nə baş verdi həyatınızda? Yoldaşım rəhmət eyyidi. Başınız sağ olsun. Sağ olun. Yadda qalan odur da. Səbəb nə oldu? Səbəb biraz xəstə idi. Onun cavanlıqda öt küçəsində kəsib götürmüşlər nəsə. Sonra... Ondan xəstəlik keçirdi, sonra biraz ciyərlərində problem yarandı. Bir də maşın sürürdü, özü maşın var idi. Maşından düşəndə qapıda yıxıldı və çız adısındı. Hamısı qarışdı bir-birinə. Belə. Özünüzü ağlamamaq üçün saxladınız. Valla, mən biraz emosional adamam. Bir belə pis şey görəndə ağlayıram. Görəmirsiniz. Mən tamaşaya, filmə baxıram, məsələn, Ögey ana filminə baxıram, İsmail hasarın üstünə çıxır, ata mənə də apar. İndi də baxıram, ağlayıram. Sözsüz. Yəni, amma elə şey var ki, adam gərək özün saxlasın da indi mən. Kişi də durub, indi hönkür-hönkür qadın üçün ağlasa, biraz qıraqdan yaxşı görünmür. Düyməni bassaq, növbəti mövzumuzu seçək. Şəkillər 500 manat qazanacaqsınız düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Hansı səbəbə görə evdə şəkillərinizi saxlamırsınız? Bu sorda saxlayırsınız. Valim, başa düşmədim, şəkil çəkdirirsiniz, evinizdə şəkliniz yoxdur. Var, Lətafət xanım, şəkillər var. Belə də, bax, belə tanışlarla, bilişlərlə, belə şəkillərdir. Amma çoxsunda əlimdə mikrofon var. Baxıram, görürəm, bunların məzmunu eynidir, mənası eynidir. Mikrofon toy aparıcılıq etdiyinizdir. Hə, çox şəkil. Yəni, o sizin həyatınızın ən yaralı dönəmidir. Hə, xoşum gəlmir.
Onlar dememəlidir ki, bizi xalq dolandırır. Sən gelsən, zəhmət çəksən, əziyyət çəksən, o zəhmətin qovanda sən əmək haqqı verir. Necə bənna gəlir, ev tikir, daş qoyur, daş yanır, palçığın içində əlləşir, elədir. Zəhmət haqqı, o niyə deməlidir ki, xalq dolandırır məni? Sən olmasan, onun evi qalxmayacaq. Yox, səni aparmasın, görüm o toyun kim idarə edəcək? Çox maraqlı yanaşmadır. Yəni, bu, mən o sözü qəbul eləmirəm. Qalma-qal yaranacaq. Olsun da, indi mən dedim də, sözü gərək deməyəsən. Əziz şov-biznes əhli çox fərqli bir yanaşma təqdim etdi bugün xalq artistimiz Valeh Kərimov. Deyir, deməyin, bizi xalq dolandırır. Fəhləyik, sadəcə fəhlə tozla işləyir, üstü başı çirklənir, amma əyləncədə də bəzənir. Xalq, Allah canınızı sağ eləsin xalqımızın. Mən hələ bu yaşıma qədər, məsələn, xalq deyirik də xalq. Xalq gətirib mənə, məsələn, bir kilo pendir verməyib. Və yaxud kətdən gəlir tutaq ki, bir toyuq gətirməyib. Xalq mənə niyə dolanır? İşləmişəm, əmək haqqımı almışam da. Xalqın toyunu idarə eləmişəm. Zəhmət haqqımı alıram da. Mən gedirəm toyumu idarə eləm, zəhmət haqqımı. Oxuyuram, müğənniyəm, zəhmət haqqımı alıram da mən. Mənə maraqlıdır, siz haradan bildiniz ki, mənim şəkilləri sevmirəm, ya baxmıram. Onun sirrindəsiniz siz, Valeh müəllim. Yaxşı, şəkil yoxdur evdə. Şəkil var, 30 il bundan qabağa şəkilləri var. Yəni, filmlərdə, nə bilim, tamaşalardan, bu gecə ilə fikirləşirdim də bura gələdim. Yübüley, mənim yübüleylərim olub teatrda. Onların heç birisinə bizim evdə, uşaqlarda maraq və həvəs yoxdur, baxma. Çox maraqlıdır, niyə? Hə, yoxdur da, nə bilim, belə yaram. Mən verilişim gedir, bu veriliş... Baxmayacaqlar. Yəqin ki, baxan olmayacaq. Əgər mənim xəbərim olsa, mən baxacaq. Xəbərim olmasa, məndən də keçdi. Bəlkə özünüzə dəyər verməmsiniz onların yanında? Bilmirəm, o nədən irəl gəlir, bu... Nə bilim, məndə elə həvəs yoxdur. Oturub bir dəfə baxaram ki, bu verir, görüm nə çəkdik, nə söhbət elədik. O cür baxaram. Da ikinci dəfə, mən yenə deyirəm də, adam var, bax, toyların göstərirlər, məsələn, televiziyada. Günlərən oturub baxır. Hə, mənə qəribə gəlir ki, bunlar niyə? Öz toylarına nə qədər baxar adam. Valla da. Bu veriliş, məsələn, birdən baxası olmadan, 5 ildən sonra mənə maraqlı gələr ki, görəsən o vaxt nə danışdım mən. Amma indi mən bilirəm ki, nə danışdım. Bunu da siz ora verəcəksiniz. Nəsə burada bir sir var, səbəb var. Siz o səbəbi demirsiniz, Valeh müəllim. Lətafət xanım, sirin sirrləriniz yoxdur özünüzün. Var. Ay, sağ olun. Siz onu hamıya deyirsiniz. Axı, mən bugün orada oturmamışam, Valeh müəllim. Nə olsun, indi mən deyirsiniz, bu sirri açın bu millətin qabağında. Özümü rüsvayib yabr eləyib. Yox, onun bir səbəbi var ki, siz açmırsınız. O səbəblər mənə aiddir, mənim sirrimdir. Sir gizli qalanda gözəl olur. Bəli. Sirr olur da. Beləliklə, Valeh müəllim, hansı səbəbə görə evdə şəkillərinizi saxlamadığınızı demirsiniz? Çox maraqlı da harada saxlayırsınız? Demirsiniz. Demirəm. Üzürlü sahib. Üzümüzə gülə-gülə, üzr bəsən. Qəbul edirəm. Çox sağ olun. Monitora da baxaq. Düz deyin də, böyük dünya aktorlarında da bəlkə də var o, mən bilmirəm. Amma bizim bəzi aktorlarımızda var o. Yəni, öz otağımda öz portretlərim, öz şəkillərim biraz, nə bilim, biraz düz alınmaz. Yəni, səbəb budur. Mən belə fikirəşinə baxıq, insan özünə baxar bir dəfə səhər-səhər aynada. Güzgüdə. Bu necə ola bilər? Mən gəlim elə özümə baxım. Odur ki, Valehin xasiyyəti məndə də var. Hə, yəni ki, inanın ki, mən də indi bir 15 dənə filmə çəkilmişəm. Onların heç biri məndə yoxdur. Hazırladığım tamaşılar məndə yoxdur. Oynadığım tamaşılar məndə də yoxdur. Bizim çox gözəl aktorumuz və rejissorumuz və o da Qəzəlxan filmi ilə insanların qəlbinə yol tapdı Loğman Kərimov və sizin doğma qardaşınız. O da demədi səbəbini və gördüyünüz kimi qırmızı işıq, necə ki, yollarda qırmızı işıqdır. Uduzduz. Çox təəssüf ki. Uduzduz, canı sağ olsun.
Valeh Kerimov'un Bəxt Üzüyü filmində oynamasına vasitəçi olan o məşhur şəxs kim idi? Maşıq aktarılarına o da bir var da maşıq. Mən də qaldım belə nəsər yani Bəxt Üzüyü filmi. Birazdan. Valeh mənim çox maraqlı həm söhbətsiz. Təklif edirəm, düyməni basaq, növbəti mövzumuzu seçək. Bəxt üzüyü, 500 manat qazanacaqsınız düzgün cavab versəz. Beləliklə, diqqət, sual. Buyur. Bəxt üzüyü filmində rol almağınıza vasitəçi olan şəxs kimdir? Bəxt üzüyü nə tər oldu şəkildi? Deməli, 1986-cı ildə Sumqayıt teatrında bu əsər tamaşaya qoyuldu. Çox gözəl bir tamaşa alındı və aktyorlarımız çox gözəl oynadılar, Sumqayıt aktyorları. Bəli. Hamısı gözəl oynayın. O vaxtlarda artıq gəldi, çıxdı 90-cı illər. Həm teatrlar, həm kinostudiya acınacaqlı vəziyyətə düşmüşdü. Pul kassa yox idi, film çəkilmirdi. Və bir gün belə oturub fikirləşiblər ki, elə əsər çəkək ki, kassa olsun da, pul gətirsin. Və bu Bəxt Üzüyü düşüb yada ki, Sumqayıt teatrında belə bir tamaşa var. Bəlkə onu çəkək. Onda gəlib Afaq xanımla onlar əlaqə qurublar. Respublikanın xalq artisti Afaq Bəşir qızı ilə. Və mənim xəbərim yoxdur. Bunlar məsləhətləşiblər, danışıblar. Afaq xanım sponsor tapıb. Nə gözəl. Mən o sponsora indi də dərin hörmətimi, minnətdarlığımı bildirirəm. Çünki o filmi Azərbaycan xalqına böyük bir hədiyyə eləyib o. Öz pulu ilə çəkdirib. Heç bir təmənnası olmuyor bu kişinin. Allah ona can sağlığı versin. Sədrəddin müəllim. Daşdəmirov. Danışıblar, Afaq bir gün gəldi ki, bəs Bəxt Üzüyün filmə çəkildi. Mən də qaldım belə, nətər yəni Bəxt Üzüyün filmi. Kinostudiyada belədir də, adət belədir ki, məsələn, bir rola 5 nəfər, 3 nəfər, 10 nəfər namizəd olur. Namizəd olur, yoxlayırlar. Onları orada namizədləri deyəndə Afaq xanım elə bu söhbət açıb ki, o tamaşa bizim üstümüzdədir də yəni. Onun özünü çəkin deyilə. Yəni, Afaq xanımı təsdiq edirlər ki, bu söylə olacaq. Amma moşut axtarırlar. O da bir var da moş. Sağ olsun, minnətdarım Afaqa. Yəni, oradan və kinostudiyada bunu təsdiqləyən olub və ondan bizi çəkdilər Bəxt Üzüyünü. Bax, Bəxt Üzüyünün çəkilişi belə oldu. Və 91-ci ildə, yay aylarında biz onu çox qısa müddətə, film üçün qısa müddətdir. 2 ay ərzində çəkilir. 2 ay, 2 ay yarım, 2 ay. Bu, film üçün çox qısa müddətdir o. Onun o vaxt başa gəlməyi, tez çəkilməyi yenə Sədrəddin Daşdəmirovun hesabına olub. Çünki gəlirdi çəkilişlərdə iştirak eləyirdi, nə çatmırdısa o saat onu aldırırdı. Veteran var ya orada, ayaqları yoxdur. Müharibədə inanıb da, yəni onu qınamaq üçün demir, hə? İnananlar milyonlarla öz ölkəsinə qulluq edirdi. Öz ölkəsi haqqında, uğrunda getmişdi müharibə. Bəli. Amma onun bir tərəfi yox idi, axı. Talih yox idi. Orada onun yadıza gəlirsə, kinoda var o, ötəri gedir, çox adam onu tuta bilmir. Onun axı qadın da yoxdur, arvad da yoxdur, həyat yoldaşı yoxdur. Tək yaşayır. Tək yaşayır. Deyir, sağ olsun, Sara hərdən gəlir mənə ev eşi yığışdırır eləyir. Tək tənha insan nə deməkdir? Onu çox adam dərk eləyəmir. O yaşda qışları yox, o elə belə şey, o faciədir. Əslində o insanın elə doğum günündə o qədər qalma-qalın olması da bir faciədir. O da o... İnsanların heç nədən bir-birindən uzaqlaşmağının səbəbini göstərir ki,
üzü itdi, itdi 60 manat, 70 manat, 100 manat. Hüseyin götürmüşdü üzü. Ha? Hüseyin oğurlanmış. Yox, heç kim. O itib də. Bunların bəxti, taliyi itib bu insan. Onsuz bəxt tali olmayan yerdə o üzüyün heç bir önəmi yoxdur. Nə qiymət olacaq? Bəli, heç bir. Nə qiymət olacaq? Bəli. Ha, onlar, dediyim ki, o veteran o cür bəxtsiz insan. O Hüseyin özü mühəndisdir o. Ailəsini dolandıra bilmir, bədbaxt güc verib içkiyə. Şair Moşu olmayan bir şey axtarır. Ay sağ ol, olmayan bir şey axtarır. Söylü, bədbaxt ona görə ki, kasıblıq içində yaşayır. Bəli. Amma o içəri tərəfdən o xoşbəxtdir. Bəli. Ailəsi var, sadiq əri var, özü də ərinə sadiq qadındır. Yəni orada çox maraqlı şeylər var. Öz aləmində Söylü xoşbəxt idi orada. Əlbəttə xoşbəxt. Biz bilirik ki, sizin o filmdə rol almağınıza iki insan səbəbkar olub. Birinin adını çəkdiniz, digərinin adını yenə də yayınırsınız, çəkmirsiniz. Digər şəxs kim idi, Valeh müəllim? O da sir qalsın. Qazanmırsınız heç nə? Yox. Uduza-uduza gedirsiniz. Deməyəcəyim o. Uduzursunuz, Valeh müəllim. Afaq xanımı deyək. Dediniz. Arsal. O birini bilirik, amma demirsiniz. Demirik. Allah rəhmət eləsin. Bu dünyada yoxdur. Amma böyük insan olub. Belə olduğu halda çox təəssüf ki, heç bir məbləğ qazanmırsınız. Afaq xanımı buradan biz salamlayırıq. Ona sağlam, uzun ömür arzu edirik. Amin. Gözləyirik onu böyük səbirsizliklə. O da burada eləsin, onu da dinləyək. Onu da sirlərini açaq. Bəli. Çox gözəl olar. Layiqli Azərbaycan teatrının layiqli xadimlərindəndir. Bəli. Cəmaatın çox sevdiyi bir aktrisadır. Bəli. Elə hallar, elə sevilən insanlar az-az olur. Sizi çox sevir. Səsini dinləyək. Afaq sevir məni. Niyə şübhəylə dedin? Sevsəydi o vaxtlar sevərdi, mən də bilərdim işimi də. Valehlə artıq 1975-ci ildən bir səhnəni bölüşürük. Sumqayıt Dövlət Dram Teatrında müxtəlif rollar oynamışıq, əsərlərdə rolları oynamamışıq, yaratmışıq. Valeh məhz rolü oynamır. Mən ona görə onu çox istəyirəm ki, o yaradır. Partnyoru çox gözəl başa düşür. Həmişə əlaqədar təşkilatlara da demişəm ki, sənətkarı yaşa görə yaşla cəzalandırmayın. Çünki sənətkar səhnədən ayrıla bilmir, ayrı qala bilmir. Çox sağ olsun musiqi teatrın rəhbəri, rəhbərliyi, Əlqismət Lalayev, əzizim, mənim təklifimi deməli geri qaytarmadı və mən Valehi şəhərdə maniak var, əzizinin öldür məni əzizim tamaşasının motivləri əsasında tamaşaya qoyulmuş, tamaşasına dəvət elətdirdim və bizim birgə oyunumuz çox gözəl alındı. Bizim bir daha boynumuza nə qoyuldu ki, bura musiqili komediya teatrıdır. Ona görə də burada sonunda o kişi ölə bilməz. Və bir daha biz tamaşanın sonunda Valehi diriltdik. Sənətkar heç vaxt qocalmır. Onun yaratdığı əsərlər, onun yaratdığı obrazlar, hansı ki təqdim edəcəkdi tamaşaçıya, onu sevindirəcəkdi və teatr tarixinə bu əsər düşəcəkdi, onda Valeh artıq yaşına görə pensiyaya göndərildi. Çox zillətlər çəkib, çox əziyyətlər çəkib, həddindən ziyadə çox əziyyətlər çəkib. Və aktyoru həmişə təqib eləyən, aktyorun yaxasından düşməyən kasıbçılıqla çox həddindən ziyadə çox əziyyətlər çəkmişik. Biz elə vaxtlar olub ki, da 35 manatı, 40 manatı 7-8 adamın arasında bölürdük. Mehmanxanada ceyranlı peşləyirdilər ona, tüstüsü götürürdü aləmi, iyi götürürdü aləmi, yorğan döşəklər, yaş, bel, nəysə, nəysə, zülüm, nə. Amma biz sevindiyimizdən o 12 manat, 15 manat ki bizim cibimizdə idi, biz axşam onu qazanmışdıq da, siz təsəvvür eləyin ki, onu o qədər belə həvəslə, da mən 12-15 madı belə necə deyim sizə hörmət xatirinə deyirdim, onun belə orada 6 madı yarım olurdu, elə orada 5 madı yarım olurdu. Səhər də dururduq 5 seans, uşaq tamaşası,
bir seans böyük tamaşası oynayırdıq. Avropa aktyorlarının bir çoxu, yaşlı aktyorlar bir-birinə deyirlər ki, mən sənə səhnədə ölüm arzulayıram. Mən çox istərəm ki, mən Valehi bir daha böyük səhnələrdə görüm. Hər hansı bir tamaşada biz yenə də bir yerdə olacağıq. Moşu ilə söylü kimi bir yerdə olacağıq. Üzürlü bilin ki, mən verilişdə ola bilmədim, səs yazımı göndərdim. Vale, çox-çox üzr istəyirəm, sən bilirsən. Hamınızı öpürəm, çox sağ olun. Afaq xanım çox gözəl sənətkardır və gözəl ürəyi var. O, aktyorların səsidir. O, dilidir, səsidir, vəkilidir. Analıq eləyir də, elə bil ki, aktyorlara, cavan aktyorlara analıq. Və onun da dediyində doğruluq var, həqiqət var ki, aktyorun yaşı olmur. Amma işıqlardan da gördünüz ki, çox təəssüf ki, heç bir məbləğ qazanmadınız. Tanınmış aktyorun Sumqayıt teatrından ayrılmasına nə səbəb oldu? Utana-utana dedi, vali məlum, işdən azadsız da. Bir azdan... Valim əm, hazırsızsa növbəti mövzumuza seçək. Buyurun. Çox təəssüf ki, 3 sual olub, heç bir məbləq qazanmamışsınız. Ümidimiz sonlaradır. Bəlkə nəsə olar? Görək. Düyməni basaq, növbəti mövzumuza seçək. Sumqayıt teatrı, 500 manat qazanacaqsınız, düzgün cavab versə. Sumqayıt sizin çox sevdiyiniz bir şəhərdir. Bəli. Beləliklə, diqqət, sual. Sumqayıt teatrından ayrılmağınıza nə səbəb oldu? Mən Sumqayıt teatrının açılışından işləmişəm. 45 il. Gəldi, yaşım çatdı. Yaşlı məhdudiyyəti də o vaxt çatdı ki, yəni... Təqayüdə. Elə bizim bəxtimizə düşdü. Günlərin bir günü 14-cü il... Dekabr ayıydı, direktor mədi ki, utana-utana dedi, vali məlim, ayın birindən həssiz işdən azadsız da. Mən gözləyirdim bunu, çünki baxırdım ətrafımda gedirlər axı, 70 yaşlılar, hələ 70 yaxı sağlamış, 65-dən çıxardı. Mən adi qəbul elədim, amma onu sonra... Oturub söhbət eləyəndə ayrı bir vaxt. Dedi ki, yox, mənim fikrim vardı ki, siz müqavilə ilə işləyəsiniz. Dedim, o fikrimi gərək elə onda mənə deyəydim. Deyəydim ki, sən təqayüdə göndəririk səni, amma müqavilə ilə oynadığım tamaşalar var idi. Bəli. Və yaxud ki, yeni tamaşalarda mənim müqavilə ilə mənə ayda 250 vaxt maaş az idi, 200 maat idi, 250 maat nə qədər maaş vardı. Yəni, mən onun əvəzində işləyirdim də, o zəhmət haqqımı işləyirdim. Mən onu da deyim, biraz təvazökarlıqdan uzaq olacaq. Əgər bir tamaşada, bu son tamaşalar deyirəm, mən də oynayırdımsa, heç olmasa minimum 5 nəfərdən mənə görə gəlirdim. O 5 nəfərləri yığanda mən o maaşımı çıxardırdım. Sözsüz ki. Ona görə məni elə uzaqlaşdırmaq. Tamaşaçı sizin, oradakı sizi görmək üçün gəlir sözsüz. Hədə onu hesablamayıb da, sonra özü də boynunu aldı. Bir teatr rəhbəri də sizi tələb edib ki, ona diplomunuzu göstərəsiniz. Nə məsələ? Olab komediya idi. Elə 70 yaşının həmən ili idi. Teatrın direktoru bir gün çağırdı məni. Çox mənə hörmət eləyən bir insandır. Vali mənim, bir şey soruşacağım sizdən. Siz hansı fakültəni qutarmısınız? Dedim ki, dram və kino aktoru. Dəqiq. Mən də çoş-boş qalmışam, dedim ki, dəqiq. Diplomuz var, dedim, var. Onu sabah gətirə bilərsiniz mənə. Dedim, hə. Sabah gətirdim diplomu. Baxır, dram və kino aktoru və Bizim vaxtımızda da, deməli, dövlət komissiyasının sədri Hökümə xanım Qurbanova. Onun da qolu var. Mən də duran və kino aktoru falan. Baxdı bu, durdu sevincindən mi, təlaşdan mı? Vali məlim, deyirəm, nə məsələdir? Mənə deyir, bura yığıbları. Deyirəm, nə məsələdir, nə olub? Gəlirlər gündəki bu
Dram kino fakültesini kurtarmayıp, bu xalq artistidir, təqaüdçidir, belə-belə bu, deyirəm yaxşı, tutaq ki, heç mən kurtarmamışam oranı. Gəlib bu teatrda oynadığım rollara görə mənə fəxri ad veriblər. Bunun nə mənası var? Ha, yox, düz deyirsi, amma mən direktoram mən. Bak, belə bir şey olmuşdu. Çox gəlir. Amma belə baxanda Əli Ağa Ağayev institut kurtarmamışdı. Ələsgər Ələkbərov texnikum kurtarmışdı. Bəli. Nə bilim, çoxsu da indi yadıma düşmür birdən-birə. Afaq xanımın sözünə qüvvət deyir, Valeh Kərimov oynamır, o yaradır. Sağ olsun, o yaratmaq bilirsiniz, mən o sözü özüm, heç vaxt özüm haqqında demərəm, heç vaxt deməmişəm və demərəm. Valeh mənim, uşaqlarınız nə yolunuzdan getmədi sizin? Mənim yolumla, uşaqlar, əvvəla mən onları həvəsləndirmədim. Çünki bizim vaxtımızda, o həmkarlarım hamısı deyə bilirlər. Aktor sənətində işləmək, teatrda çox çətin məsələ idi. Bilirsiniz nə mənada? Kaçılıbçılıq içində yaşamaq məsələsidir. Kim istəyər onun uşağı sənin kimi əziyyət çəksin? Amma indiki aktorları, belə desək, görsəydim, bilsəydim, dərrakəm çatsaydı ki, belə olacaq. Elə onları hamısını dərtmək edin, bu sənətdə işləyin. Bizdə elə şey yox idi, valla elə şey yox idi. Bizim vaxtımızda tamam başqa şey idi, tamam ayrı şey idi. Valeh mənim, uşaqlar iyi işsizdir, yoxsa işləyirlər artıq? Mənim ya, bir yerdə qaldıq uşaqlarından. İşləyirlər? Bir işləyir, bir işləmir. Birin təhsili, ali təhsillidir, qızım da ali təhsillidir, oğlum da ali təhsillidir. Bunlar iş tapanmayanda o birisi dedi ki, bunlar təhsil alıblar. Mənim bacım oldu ali təhsillidir, qardaşım oldu ali təhsillidir, hamısı ali təhsillidir. Dedi, bunlar heç bir işlə. Mən neyini, oxumuram, neyini siz edin? İndi oxumayan işləyir? Yox, işləmir. İşləmir, valideyni qocaldan onun evladı olur. Bəli. Həmişə. Məsələn, on evdə mən onun üzünə baxıram, mən xəcalət çəkirəm. Cavan oğlandır, işə həvəsi var, canı sağlam. Bu oturur, o mənə baxır, xəcalət çəkir, mən ona baxıram. O heç nə demir, mən də ona heç nə demirəm. İçimizdə çəkirik də. Valeh mənim, belə olmayın. Bax, bugün onun sirri verilişində sözsüz ki, siz müraciət edə bilərsiniz. Eşdiyimizə görə elə qapılardan da yaxşı çıxmır, qovulmuşsuz ki. Yəni, xanım, kimə işte mən müraciət edeyim? Mən gedim kimin ayağına düşüm yalvarım? Bəli. Qabağıma çıxsa yalvararam. Valeh mənim, əminəm ki, bugün bu verilişdən sonra sizin uşaqlarınızın mən da həyatında yaxşı olacaq uşaqlarınız da, çünki sizi eşidirlər. Uşaqlarım neynəsin, ne uşaqlar? Dərd etməyin, Valeh mənim. Əminəm ki, 90-cı illərdə o həyatınızın ən çətin dönəmində həyatda qarşınıza bir insan çıxdı. Elə Afaq xanım səbəb oldu, həmin o Bəxtüzü filmdə oynadınız, birinin adını çəkmədiniz. Sizin bir qurtarıcı mələyiniz oldu, həyatınızda gözəl bir dönüş yarattı. Eləcə də bugündən sonra həyatınızda bir dönüş yaranacaq, övladlarınızın da işi olacaq. Siz teatra qayıdacaqsınız, çünki aktorun yaşı olmur. Onu siz deyirsiniz də, aktorun yaşı olmur, qanun demir. Qanun deyir, aktorun xalq artistinin yaşı 70-ə qədərdir. O birilər 65-ə qədər. Siz yəni, qanun belədir də ki, bəli, siz çıxmalıyız. Cavabınızı qəbul edirəm. Cavabınızın təhsiqi olaraq studiyamızın qonağı var. Baxaq görək kimdir. Xoş gəlmişsiniz. Bu qonaq. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Gəl, səni maç eləyim. Sağ ol. Respublikanın xalq artisti Sabir Məmmədov. Səsiniz hər zaman filmlərdə, reklamlarda, hər yerdə səsiniz. Sabir müəllim, çox fərqli bir səsiniz var. Necəsiniz, xoş gəlmişsiniz? Çox sağ olun, minnətdarım, təşəkkür edirəm. Çox xoş oldu mənə. Mən Valeh müəllimi tez-tez danışırıq telefondan, amma çoxdan da görmürdüm. Görmək Valeh müəllimi xoşdur mənə. Sağ ol, sağ ol. Çünki Valeh müəllim elə İnsan da elə bir şəxsiyyətdir ki, doğrudan onunla həmişə təmasda olmaq mənim üçün xoşdur, sevindiricidir. Sağ ol. Mən tələbəliklərindən tanıyıram Valeh müəllimi, yəni bir-birimizi tanıyırıq. Loğmanla mən tələbə yoldaşıyam, dostu. Valeh müəllim də Sumqayıt işləyirdi. Sonra qismət elə gətirdi ki, mənim təyinatımı da Sumqayıt teatrına verdilər. Orada Valeh müəllimin də dəstəyi var, köməyi var idi. Əli Nur bizim gözəl aktorumuz, onda direktor idi. Məni
Və onlar götürdülər o teatrı. Oradan başladı bizim münasibətimiz. Mən onu deyim ki, çox xeyrxah bir insandır. Özünə deyirəm, üzünə deyirəm, hər yerdə də deyirəm. İnsan kimi çox xeyrxahdır. Həmişə çalışıb ki, dəstək olsun. Hamıya, hər kəsə. Söhbət təkcə gənc aktyordan və kimdənsə yox. Digər truppada işləyən digər insanlarla da həmişə dəstək olub. Mən bax belə xarakterizə eləyərdim onu. Sabir müəllim, bir sizi niyə dəvət etmişik? Bizə çox maraqlıdır ki, Valeh müəllim Sumqayıt teatrından hansı səbəbə görə ayrılıb? Mən onu bilirəm ki, yaşla bağlıdır, təqaüdlə bağlı. Belə qayda var da, belə təqaüdə çıxmaq qaydası var. Onunla bağlı. Heç bir qalmaqal olmayıb. Yox, vallahi. Həqiqətən olmayıb. Sabir məni yaxşıdan, mən qalmaqallı adam deyil. Öyle adam deyil, qalmaqallı adam deyil var. Onu da deyim ki, çok sakit. Sumqayıt teatrında qalmaqal heç vaxt olmayıb. Qalmaqallı olub, 70-ci illərdə məsələn teatrın direktoru vardı, o məndən yola getmirdi. Ondan olub. Amma bu yaş söhbətinə görə qətiyyən, qətiyyən neçə olub? Onda niyə yola getmirdiniz ki? Onda bilirsin niyə yola getmirdiniz. Cavan idim. Hə. Hər şeylə barışanmırdım. Tez özünüzdən çıxırdınız. Özümdən də çıxırdım. Sonra Sabir bilir də, mən biraz səhniyə gəlində biraz tələbim çox olur. Ki mənim yanı ətrafımda mənim qədər həvəsli olsunlar məşqə. Bəli. İşlərini sevən insan olsunlar. Ona görə o da elə aktyorlar gətirmişdi. Onlar teatrdan xəbəri yox idi. Gəlmişdilər teatrda. Teatrı öz fəaliyyət eləyirdilər. Bax, onda mən dura bilmirdim. O da sənəti geri saldı. Onda dözmürdüm. Sabir müəllim, siz deyirsiniz ki, Valeh müəllimin 2014-cü ildə teatrdan getməyinə səbəb sadəcə yaş olub, təqaüdə göndərilməli olub. Mən elə bilirəm yəni. Sabir müəllim, sizin də cavablı təsdiqləməniz, üst-üstə düşməyiniz çox sevindim ki, Valeh müəllimə 500 manat qazandırdı. Mən də sevindim. Biz sizi bayaqdan çağırardıq sizi. Amma inanın ki, o 500 manat qazanmışam sizə çox şükür. Sabiri görmək mənə 500 manat, 1000 manatdan. Mən də doğru. Valla düzdür. Valla, mən də çox sevindim. Çünki Sabirlə Sumqayıt teatrında bizim yaxşı işlərimiz çox olub. Sizə təşəkkür edirik Sabir müəllim. Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkar Sabir Məmmədov. Çox sağ olun, gəldiniz və Valeh Kərimova 500 manat qazandırdınız və eyni zamanda bir müddət birbirinizi görmürsünüz, savab iş gördük. Sağ olun, təşəkkür sağ olun, təşəkkür edirəm sizə. Burada olun. Mən xoş oldum. Gəlirəm. Çox sağ olun Sabir müəllim, sağ olun. Sağ olun, hər Sabir. Valeh müəllim, maşallah, 1 manat xərcləmədən 500 manat uddunuz. Monitora baxaq. Valeh müəllim çox istedadlı insandır. Demək olar ki, o teatrın bütün işlərində işləyirdi və bütün teatrın ağırlığı, tamaşaların ağırlıqları hamısı demək olar ki, onun çinində idi. Onun elə bircə moşusu, bəxt suyu tamaşası. Demək olar ki, Sumqayıt teatrını bütün Azərbaycanın bütün Respublikada məşhur elədilər. Arfa xanımlı bir də o. Amma moşudan başqa Valeh müəllim çox rollar oynayıb. Deyir, insan əgər talantlıdırsa, demə o, hər işdə talantlıdır. Mən Valeh müəllimlə Bakıda da görüşürdük, biz dublyajda bir yerdə işləyirdik, filmləri dublyaj edirdik. Orada da öz sözünü deyən bir insandı o. Mən çox təəssüf edirəm ki, Valeh müəllimi, Sumqayıt teatrını yaradanlardan biri olan Valeh müəllimi Sumqayıt teatrında istifadə eləmirlər. O gərək ömrünün axırına qədər o teatrda işləyirdi. Onun təcrübəsi, onun biliyi, gəncləri öyrədəydi. Həm Valeh müəllim də aktor olmadan əlavədən də rejissor kimi də işləyib, tamaşaları da qoyub Sumqayıt teatrına vaxtı ilə. Elə indi də tamaşaları da qoyur. Valeh müəllim Sumqayıt teatrının siması idi. Can sağlığı arzu edirəm, uzun ömür arzu edirəm. Və arzu edirəm ki, tezliklə qayıtarsınlar onun teatrı və teatrı tezdən onun rollərinə gəlib baxaq. Xalq artistimiz Kazım Abdullayev. Bəli. Təşəkkür edirik. Gözəl sözlərə görə. Valeh müəllim, nəzərinizdə çatdıraq ki, 500 manat qazanmışsınız mərhələyə qədər. Sonda sizə zərf və şam təqdim olunacaq. Valeh müəllim, nəzərinizdə çatdırım ki, zərfdə təqdim olunan sualda düzgün cavab versəz, əlavə olaraq 1000 manat qazanıb studiyamıza 1500 manatla ayrılacaqsınız. Zərfdəki sual Valeh Kərimova nələri xatırlatdı? Allah heç kəsə o həyatı qismət eləməz. Xalq artisti zərfdəki suala cavab verəcəkmi?
birazdan. Valeh Mən, bugün studiyamızın qonağı var. Sizin sevdiğiniz sənətçidir. Sizin arzuladığınız insandır. Abigül Mirzəliyev sizin için gəlib. Ki sual, Valeh Kərimova nələri xatırlatdı? Allah heç kəsə o həyatı qismət eləməz. Xalq artisti zərfdəki suala cavab verəcəkmi? Birazdan. Zərfdəki sual, Valeh Kərimova nələri xatırlatdı? Allah heç kəsə o həyatı qismət eləməz. Xalq artisti zərfdəki suala cavab verəcəkmi? Birazdan. Valeh Kərimov, Respublikanın xalq artisti. Qarşınızda şam, zərf və zərfdə məmalı sual. Şam yanır, ətrafa işıq saçır, amma özü əriyir. Sizi şama bənzətdik bugün. Yaşamaq yanmaqdır. Yanasan gərək. Həyatın mənası yalnız ondadır. Şam əgər yanmırsa, yaşamır demək. Onun da həyatı yanmağındadır. Bu, ne güzel. Böyük şairimiz Bəxtiyar Vahabzadənin şeiri. Allah rəhmət eləsin. Allah rəhmət. Valeh müəllim, təklif edirəm, zərfi götürün. Sualla tanış olun. Əgər cavab vermək istəsəz, xahiş edirəm, zərfi mənə verəsiniz. Düşünün, yaxşı-yaxşı. Cavab vermək istəsəz, zərfi mənə verin. Əminsiz ki, cavab verirsiniz. Cavab verirəm. Orada elə belə yəni, çətin, gizli heç nə yoxdur. Əziz tamaşaçılar, onun sirrində bütün ölkəyə səs salacaq bir xəbər. Valeh Kərimovun indiyə qədər heç yerdə eşitmədiyiniz bir xəbəri bugün onun sirrindədir. Beləliklə, diqqət, sual. Necə oldu ki, həyat yolunuz həbsxanadan keçdi? Həbs həyatı. Valeh Kərimov həbs həyatı yaşayır. Bu... Necə oldu Valeh müəllim? Allah göstərməsin, bu həbsxanadır. Sonra bəzi şeylər var da. Bunlar insanın özündən asıldır, taleydə varsa. Bəli, başa gələcək. Amma mən ona bu başdan deyim ki, yəni mən... Özümü tanıyandan sonra düşməmişəm həbsxanaya, uşaq ikən. O da belə olub. Cənubi Azərbaycanda, İranda anadan olmuşam və 50-ci ildə anam, mən, məndən kiçik qardaşım, bir də əmim. Sərhədli keçib gəlmişik bura. Azərbaycana. Və sərhədli... Pozub gəlmişik. Şimali Azərbaycandan, Cənubi Azərbaycandan gəlmişsiniz. Bəli, Cənubi Azərbaycandan gəlmişik şimali. O vaxt sərhəddi pozub gəlmişik. Sözsüz ki, sərhəddi pozan da cəza çəkməlidir. Demək, o vaxt İrandan çox adamlar gəlirdilər. Dediyim kimi, İranda qatma qarışıqlıq, inqilab, ondan sonra İran hökuməti, şah hökuməti, tuturdu, asırdı, kəsirdi. Ondan canın qutaranlar gəlirdilər, bu tərəfə qaçırdılar. Biz də elə gəlmişik. Ona görə, sərhəddi pozduğumuza görə mənim valideynlərimi, yəni əmimi və anamı, onda atam buradaydı. Əmimi və anamı sözsüz ki, biz iki qardaşı da həbs elədilər. Bir üç aymı, dörd aymı bizi həbsxanada saxladılar. Biz həbsxana həyatını
10'da yaşamışım. Ve o benim yadımdadır. O benim yadımdadır. Həbsxana da yadımdadır. Sonra onun yerini değiştirdiler. Bir ayrı həbsxanaya getirdiler. O da yadımdadır. O da yadımdadır ki, o vaxt ora Prişib deyirdiler. Prişib qəsəbəsi. İndiki Göytəpə. Masallıyla Cəllabadın arasında. Deməli biz hardansa Cəllabad Bilasuvar tərəfdən keçmişik sərhədi və o hərbi sizə orada olduğuna görə bizi gətirib orada neçə ay orada əziyyət çəkmisiniz, çox əzab çəkdiniz. Çox, əlbəttə. Və belə o həbsxana həyatını yaşamışıq. Biz uşaq olsaq da amma o bizə təsir. Bizim o həbsxanadan çıxıb Samuğa apardılar bizi. Elə bil ki azadlığa çıxdıq, dünyanı verdilər bizə ki ilahi, bura kənddir, yaşayanlar var burada, azad evə gedirsən, evdən çıxırsan, oynayırsan, gəzirsən azadlıqda. Yəni o həbsxana həyatını mən onda görmüşəm. Allah heç kəs o həyatı qismət eləməz. Valeh müəllim, sizi yorduq, amma nəzərinizə çatdıraq ki, onun sirrinin komandası sizin həm yerliniz, tarixçi Həmid Herisçi ilə əlaqə saxladı, o tarixi faktlarla danışdı. Gəlin, onun danışdıqlarına baxaq. 1946-cı ilin mart-aprel aylarında Amerika ultimatum verir Stalinə. Yəni ki, çıx, Güney Azərbaycandan çıx. O cümlədən Türkiyədə, Yunanıstanda olan maraqlarından əl çək, yoxsa atom zərbəsinə məruz qalacaqsın. Sözsüz ki, Pişəvəri dəstəsi o cümlədən rəhmətli atam dərk eləyirlər ki, Ruslar çıxandan sonra vəziyyət çətin olacaq. Atama tapşırılıq verilir ki, Qaradağda, Ərdəbildə, Xalxalda, Miyanada, digər yerlərdə güclü fədai dəstələr düzərdə hücum edib Tehranı almaq, hakimiyyəti ələ keçirmək. Yəni, Pişəvəri qafarkənli heçsinin fikri hücum idi. Hücum idi. Sözsüz ki, bu hücum İran ordusu o dövrdə yox idi. Gəlin, özümüzü aldatmayaq. Bunun əlaqədar olaraq, əvvəl mənim atam səfərbərlik edir, kim lazımdır, yığır bir yeri. Anlayır ki, insanları çıxardmalıdır. Yəni, bizim insan rezervimiz var. Bu insan rezervini heç olmasa Bakıda qoruyaq, saxlayaq. Əraziləri itiririk, insanları itirməyə, kadrları itirməyə, fədailəri itirməyə. Rəhmətli deyirdi ki, biz gedirdik ardımızca qurtlar, yaxud atam gili qurtların ardıca gedirdi, qış ayıdır, dekabr, çox soğuk idi. Atamın gəlməyini bu cür tanıyıram, eşitmişəm. O çox ağır döyüşlərlə, özünü dediyinə görə 12 gün yatmayıb, o, yəni yatmayıb. Özü deyirdi mənə ki, 2-3 gün yuxum gəlirdi, 3 gündən sonra daha yuxum da itdi. Adətən mən məsələn bu söhbətləri etmək istəmirəm, çünki əvvəla öz ürəyim ağrıyır. Gördüyünüz kimi Həmid Herisçi tarixi faktlardan danışdı, söhbət açdı, amma bu mövzuyla bağlı isə bizim digər şahidimiz var. Monitora baxaq. Mən Valeh müəllimlə Cənubi Azərbaycanla bir kətdənik. Ancaq ki, müəyyən səbəblərdən biz Şimalı Azərbaycana qaçmalı olduq. Ancaq bu normal sayılmırdı. Çünki biz dövlət sərhəddini pozub Şimalı Azərbaycana keçmişdik. Bu da Sovet hökumətinə məlum oldu və bizi, mən bilirəm, həmin vaxt Valeh müəllim uşaq idi, 5-6 yaşlar olardı. Həbsxanalara saldılar, sürgünlərə göndərdilər bizi. Çox maraqlıdır ki, Həmid Herisçi tarixi faktlardan danışdı, necə də tamaşaçılarımıza, amma sizə pul qazandıran şəxs isə başqa bir insan oldu. Valeh müəllim, bu mərhələdə bizdən 1000 manat qazandı. Sizi təbrik edirəm. Ümumilikdə bugün onun sirri verilişindən 1500 manat qazandınız. Bir sirrimiz də var. İstəyirik sizə təqdim eləyək. Burada heç nə qazanmayacaqsın, burada pul yoxdur. Maraqlıdır nədir o? 10 milyona biz o sirri təqdim edirik. Sirr həmişə maraqlı olur. Mənim yəni elə dəyərli sirrim var. Görək nədir, amma orada pul yoxdur ortada. Mənim üçün maraqlıdır əlbəttə. Görək nə var, sirriniz nədir? Diqqətlə izləyin. Burada nə diqqətinizi çəkəcək? Deməli, burada doğum tarixiniz yoxdur. İl var. Gün yoxdur.
Ay da yoktu. Yoktu, yok. Niye yoktu? O da benim sırrımdı da. Ya ha, ne vakit aldı gününüzü keçirirsiniz? Bütün il boyu. Durdun deyirsiniz. Siz beni tebrik edemez istiyorsunuzsa her gün çağırabilirsiniz. Her gün beni tebrik edebilirsiniz. Aa, vali müəllim. Onu belədir da. Demek o oradan gələndə anam savadsız qadın idi. Deyiblər ki, bəs bu il, nə bilim, ay, gün İranda da görünür indi var. O vaxtlar görünür yox imiş da indi. Uşağın olması belə fövqəladə bir şey deyirmiş. Evlənirlərsə uşaq olmalıdır. İndi çətinə düşüb. Uşaq olanda milyonlar xərcləyirlər. O vaxt maraqlı deyirmiş da, anamın da yadında qalmayıb. Sənət də yox imiş. Elə deyib də bayram vaxtıydı. Sonra bir dəfə mən soruşdum da anamla. Ki, ay ana, mən nə vaxt anadan olmuşam? Yadından çıxıb. Deyir, abala, mən nə bilim. Bayram mı? Bayrama yaxın idi. Bayram vaxtı. Ona görə mən elə dedim, bayram, gözəl bayramdır. 21-i qoy elə mənim ad günüm olsun. İcazə verseydiniz. Bir dənə sirrim var ki, onu desəm, ümumiyyətlə siz təəccübdən bilmirəm nə edəcəksiniz. Deyim, deməyim. Deyin. Bəlkə sirr qalsın. Deyin, deyin. Deməli, orada yoxdur mənim tarixim. Mənim maşın pravam var, prava maşın sürmək üçün. Pravada yanvarın biridir. Mənim xarici pasportum var, xarici yetmək üçün. Orada iyulun biridir. Deyirsiniz, bu nətər olur? Üç dənə. Niyə? Pravanı alan vaxtlar, yanvarın, baxdılar ki, yoxdur. Yoxdur da, dedilər ki, yanvarın biri yazaq da. Nəzət var ki, yazdılar yanvarın biri. Sonra bir dəfə İrana getmək istəyirdi, onda anam sağıydı, anamla bir yerdə yedirdi. Deməli, nə anamda yoxdur o tarixlər, nə məndə. Dedilər, qanun belədir ki, əgər yoxdursa, demək, ilin ortası götürülür. Sənət, qanundan deyə bu. Bəli. Ona görə yazdılar iyulun 1-i. Yəni 6 ay keçib, 6 ay başlanğıcında. Ona görə bir sənətdə məndə iyulun 1-idir, birində yanvarın 1-idir. Burada da ümumiyyətlə yoxdur. İndi burada da gəlin biz belə bir şeyləyək. Əgər icazə versəniz, bu il aprelin 23-üdür. Saatlarımız 17-də başladı və 44-cü ildə doğulmuşuz. Bəli. O da dəyişək, tarixi sizin göründüz yaxşı verək. Valim əlim, icazə versəniz, biz sizin bugün doğum gününüzü qeyd edək. Çünki əminik ki, bugün bu studiyadan çıxandan sonra həm sizin, həm evlatlarınızın həyatında çox gözəl dəyişiklik baş verəcək. Şən bir gün olacaq. Olacaq. Şam da yanırsa deməli ad günümdür. Şam da var, tort da var. Gəlin o şamı qoyaq tortun üstünə. Mənim ad günü eləyək. Happy birthday eləyək. Sağ olun. Ad gününüzü qeyd edək. Çünki sizin ruhunuz uşaq kimidir. Sağ olun. O insanın ruhu ki, uşaq kimi qalıb. O insan gözəl insandır. O insan qoca almır. Tortumuzu kəsək bir yerdə, bəlkə. İxtiyar sahibisiniz. Tortumuz gəlsin studiyaya. Gəlsin. Bugün elə 23 aprel, sizin doğum gününüz olsun. Sağ olun, əziyyət çəkdiniz. Minnətdaram. Valiməm, arzu tutun, üfürün. Deməli, mənim bir balaca nəvəm var. Allah qorusun. 4 yaşı var. O, 2 gündən bir özünə ad gün edir. Mənim ad günümdür, baba, get tort al. Mən də gedib alıb gəl. İndi bunu görsə, o üfürər. Yox, görsə, sənin ad günün harada oldu, bəs mən orada olmamışam axı. İndi mən üfürməliyəm bunu. Arzu tutun, üfürün. Ooo, maşallah, super. Maşallah, super. Sizi təbrik edirik. Sağ olun. Siz xoşbəxtliyin qafiyəsini tapmadınız, amma biz tapdıq. Xoşbəxtliyin qafiyə axtarmaq çətin işdir. Onun nə olduğunu indi gətirdim dilə. Əgər sorsalar ki, xoşbəxtlik nə deməkdir, onun sirrindən evə
pulla getməkdir. İndiki zamanda onda bəli, şey yoxdur. Təbrik edirik sizi. Sağ olun, minnətdarım. Yaşayın, yaradın, heç vaxt ruhdan düşməyin. Çünki siz sənətkarsınız. Nəvələrinizə salam deyin. Hər günü qoy sizə doğum günü etsinlər. Çünki insan özü öz həyatının bəzən daha çox, bəzən deməzdim, öz senarist olur. Həyatınız... Siz gərək bunu açmayıdınız. Bu, o pul mənim cimdə evə getməliyəm. Niyə ev də bilməli idilər ki, mən pul utmuşam? Deyəcəklər ki, ver o pulu bizə. Sağ olun, ürəkdən minnətdaram sizə. Təşəkkür edirəm. ARB kanalına. Mən ARB kanalda birinci dəfədir. Nə gözəl. Hə, çıxış edirəm. Bu diqqət üçün, bu səmimiyyət üçün, məni səmimi qarşıladığınız üçün, çoxlu təriflər dediyiniz üçün. Olan dedik. Operator qardaşlarımıza dərin minnətdarım bildirəm. Qısa ayağında ayaq üstədilər. İşıqçılar, gözə görünməyən orada... Komanda. Komandanın hamısı. Hamınıza arzum budur ki, xoşbaxtlıq, xoşbaxtlıq. Bu sizin qismətiniz olsun. Sizin də. Əziz tamaşaçılar, bugün Respublikanın xalq artisti, dəyərli sənətkar, şair Boşu Gözənli, amma əsil adı Vali Kərimov. Mənim adım Barabajı, xalq, narod. Bəli, xalq, narod, Vali Kərimov bugün onun sirrində öz sirlərini açdı, ad gününü qeyd etdi. Növbəti həftə qonağımız kim olacaq? Bizim mütləq gözləyin, izləyin. Növbəti həftə görüşək.